Layihənin təşkilində məqsəd uşaq və yeniyetmələrin iştirakı ilə yol nəqliyyat hadisələrinin qarşısının alınması istiqamətində profilaktiki tədbirlərin gücləndirilməsi, habelə ümumtəhsil məktəblərində şagirdlərə təhlükəsiz davranış vərdişlərinin aşılanması və yol polisinin tədris prosesinin səmərəliliyinin yüksəldilməsinə töhfəsinin artırılmasıdır. Naxçıvan Muxtar Respublikası Dövlət Yol Polisi İdarəsinin əməkdaşı Ayaz İsmayılov Heydər Əliyev adına tam orta məktəbdə təşkil olunan görüşdə şagirdlərə yol hərəkəti qaydaları, həmçinin piyada və nəqliyyat işıqforları, nizamlanan və nizamlanmayan piyada keçidlərindən keçmək qaydaları və yol nişanları barədə ətraflı məlumat verib. İndi əgər nadir qaydaları bilməsə, istəyəcək avtobusun qabağından keçsin. Avtobusun ölçüsü insanlar hündür olur, görmüşsünüz. Mənim də sol tərəfimdən nələr keçir? Nəticəsi göz qabağında. Görüş zamanı məktəblilərin təklifləri dinlənilib və sualları cavablandırılıb. Məmməd Qurbanlı, Namiq Abbasov, NTV Xəbər.